Ben başa düşmürəm. Biz de beyəm Faiq Ağay və Aygül Kazımov gedib Qırğızstanda oxuyur. Sən xeyr ola gəlmişsən bura. Mən sənə bir şey deyim də, öz vətənində çox asandır tanınmaq. Çünki hamı səni başa düşür. Elə gedin, mənim kimi orada tanının, deyim, ay maşallah, əladır. Ha, sən indi burada Aygün də Faiqə söz atırsan. Söz atmıram, nə var çekil, orada? Çekil, deyil, bu gördünüz, eşitdiniz. Məhz salam. Gör səni də toy tutacaqlar, nə bunlar? Oy, toy, təki toy tutsunlar, toy. O qədər toydan darıxmışam ki, toy istəyirəm, toy tutsun. Yaxşı, pişir yemeyim. Ha, toy tutsunlar deyil, mənə toy tutacaqlar. İşim olacaq, toy tutacaqlar. Mənə nasıl toy edin, düzəlir ha, toy söhbəti olan kimi, ha? Mənə, gördünüz necə darıxmışıq ki, nə bilim, valla. Biridir biri. T hərfi gələndə deyir, bəs toy deyəcək, amma.